Salam, hər vaxtınız xeyirli olsun. Hörmətli kanal izləyicilərimiz, tək ev qalıb. Bir evdir ki, 2 sot torpaq sahəsində geniş 5 otaq, dəyərli izləyicilərimiz. Bilirsiniz ki, bu gün Masazırda bu qiymətə ev yoxdur. Qiyməti öncədən açıqlayıram sizə. 129 min start bir qiymət. Köhnə qiymətlərdən təklif olunur. Yeni qiymətləri bilirsiniz də 140-145-dən yuxarı təklif olunur. 5 otaq evlər, özü də sot yarım torpaq sahəsində. Bu ev isə 2 sot torpaqda yerləşir. Önündə və həyət yanı arxa hissəsində torpaq sahəsi var. Üz görünüşü qabancıq daşlardan üzlənilib, yerdən kürsülüdür. Həyət yanı sahəsi tarqov daşlardan işlənilib və bu plana olunan jalüz qapısı, əl qapısı, atdenli dekorativ ağaclardan istifadə olunub, həyətin işıqlanması sağda və solda quraşdırılıb. 129 min kupçalı dövlət ipotekasına yararlı evin fonunda da bu cürlə fon işıqlarına kimi işlənilir. Daxil oluruq evimizin iç sahəsinin təqdimatına. Evimizə daxil olarkən baxın belə bir dəhliz bizi qarşılayır. Otaqlara bölgü, dəhliz vasitəsilə çox səliqəli evdir. Qranit metlaq gördüyünüz hissələr hər birisi istifoldan təchiz olunub. Evimizə giriş qapısı bu hissədə dekorativ güzgüdən istifadə olunub. Pilləkən beton pilləkəndir, üzü mərmər daşlardan üzlənilib. Sol tərəfdə yerləşir evimizin baxın belə bir gözəl plastik üsulda təmir olunmuş qonaq otağı. TV arxalığına kimi yığılıb, kvadrat genişliyi, interneti də var və tavanına çılçıraqla sport işıqlardan bəzədilib. Burada yerləşir evimizin birinci mərtəbədə yerləşən yataq otağı. Bu gün satışda bu qiymətə qoşa daşdan inşa olunmuş ev yoxdur. Mərtəbə arası monolit beton, fundament, kəmər hər birisi mövcuddur. Mətbəx də genişdir. Həqiqətən mətbəx çox genişdir. Stolsuz da yerləşdirmək üçün ərazisi var. Mətbəx evində bütün əşyaları rahat şəkildə yerləşdirə bilərsiniz. Evin arxa hissəsində də bu qədər geniş torpaq sahəsi var ki, tamet daşlardan üzlənilib. Buranı da bağlaya da bilərsiniz və yaxud da işlər üçün də istifadə eləyə bilərsiniz. Qranit mətbəx hissələr, gördüyünüz hissələr hər birisi istifoldan təchiz olunub. Birinci mərtəbədə yerləşən sanitar qovşaq. Bir daha göstərim. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə 3 yataq otağı, sanitar qovşaq və eyvana çıxışı var. Yerləşmə yeri gözəl, ideal ərazidədir. Abşeron rayonu Masazır qəsəbəsi 6 saylı məktəbin 569 nömrə marşrut xəttinin yaxınlığında yerləşir. Burada da bölgü dəhliz vasitəsilə aparılıb. 129 min startlı qiymət real müştərilərdən razılaşmaq olacaq. 051 635 17 97 nömrəmizə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. Otaqların ölçüləri genişdir. Rahat şəkildə əşyalarınızı yerləşdirə bilərsiniz. Sonuncu yataq otağı, uşaq otağı kimi nəzərdə tutulub və sanitar qovşaq. 129 min startlı qiymət 051 635 17 97 nömrəmizə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm.